Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğanla ABŞ prezidenti Donald Trump arasında keçiriləcək görüşdə Cənubi Qafqazdakı vəziyyət əsas müzakirə mövzularından biri olacaq. Bunu Türkiyənin vitse-prezidenti Cevdet Yılmaz bildirib. Onun sözlərinə görə liderlərin gündəmində xüsusi yer tutacaq məsələlərdən biri də Zəngəzur dəhlizi olacaq. Biz artıq Ermənistanla Azərbaycan arasında sülh sazişinin imzalanmasına çox yaxınıq deyə Yılmaz vurğulayıb. Vitse-prezident bildirib ki, Ankaranın fikrincə Zəngəzur dəhlizinin açılması Türkiyənin Mərkəzi Asiya ilə əlaqələrini daha da gücləndirəcək və Orta dəhlizin inkişafına mühüm töhfə verəcək. Cevdet Yılmaz əlavə edib ki, Türkiyə və ABŞ Cənubi Qafqaz məsələlərində yanaşmada oxşar mövqelərə malikdirlər. Ankarada keçirilən NATO zirvə toplantısında iştirak etmək üçün Türkiyəyə yollanan ABŞ prezidenti Donald Trump'ı və onun nümayəndə heyətini daşıyan Air Force One təyyarəsi Ankaraya eniş edib. Bu barədə Türkiyə kütləvi informasiya vasitələri məlumat yayıb. Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğan Donald Trump'ı Ankara hava limanında şəxsən qarşılayıb. Ankara NATO tarixinin ən vacib zirvə görüşlərindən birinə ev sahibliyi edir. Belə ki, 7-8 iyul tarixlərində Türkiyənin ev sahibliyi ilə keçiriləcək Ankara zirvəsində 32 üzv ölkə ilə yanaşı Asiya Sakit Okean regionundakı bəzi NATO tərəfdaşlarının liderləri və Ukrayna prezidenti Volodymyr Zelenski də daxil olmaqla müxtəlif dövlətlərin iştirakı nəzərdə tutulub. NATO'nun 36-cı dövlət və hökumət başçıları zirvəsinin ilk günündə liderlər indiyədək keçirilmiş ən geniş NATO müdafiə sənayesi forumunda bir araya gələcəklər. İkinci gün isə iclaslarda zirvənin əsas gündəm məsələləri müzakirə olunacaq.